Əli Əbanvar Həsənoğlu Xanlıqlar kəndində yaşayıram. Kənd təsərrüfat işləri ilə məşğuluq. Demək 2000-ci ildən əkinçiliyi ilə məşğulam və maldarlıq. İlk işimi əkinçilik, maldarlıq ferma bir yerdə başladım. Ondan sonra belə davam elədik. Sonra məndə bu bağçılığa çox böyük maraq oldu. Çox böyük maraq oldu. Demək olar ki, 2007-2008-də bu gördüyünüz bu bağı, bu bağı saldım, biraz az hissəsini. O bağda işləyərkən, o olan marağım bir 10 qat artdı. Ondan sonra bağçılığı biraz da genişləndirdim. Bir 4 il bundan qabaqda daha tam olaraq bir 4 hektar bağ saldım. 4 hektara yaxın olaraq başlayıb demək olar 4 hektar bağım var. Bu gün də bütün o sahələrin hamısından əkinçilik də var, istifadə edirik. Maldarlıqda, amma əsasən bütün gücümü qoyuram bu bağçılığa ki, bağçılığı hələ gələcək üçün biraz da genişləndirim. Biraz da geniş bu daha da yaxşı olsun. Bugünkü bu sort ağaçlar var və Türkiyədə o bir bodur sortu deyirlər. İstəyirəm ki, ondan da gətirəm, gələcək üçün nəzərdə var, ondan gətirəm, o daha məhsullardır. O da gələcəkdə həmin bu boş torpaqlarında istəyirəm bir sahədə də onu bir
təcrübədən keçirdim. Əgər effektli olsa, daha yaxşı olsa, onu tamamilə genişləndirəm. Bu da böyük bir zəhmət istəyir, böyük bir əziyyət istəyir. Bunun üçün gecə gündüz çalışmalısan, gecə gündüz zəhmət çəkməlisən. Üç illik bağdır. Bağla, tincələrlə bərabər içində əkimçilik də aparam. Üç ildir bunun içini bir il pomidor, xiyar əkilmişdi. İki ildir də bunun içini sarımsaq əkirəm. Hal-hazırda görürsünüz, otları təmizləyirik. Vaxtı keçdiyi üçün sarımsaqlar görsənmiz, budur sarımsaqların zoğları. Otu təmizləyirik, sarımsaqları çıxardacaq. Otdan sonra, təmizlənəndən sonra sarımsaqlar çıxacaq. Sentyabra əkilir sarımsaq, bezərilir, yazda kağlanır. 4-5 dənə kağ vurulur. Ondan sonra buraxılır, ota dəyilmir ki, gün sarımsaqları yandırmasın, məhsuldarlıq. O həmin vaxtı yazda bezərləndən sonra otuna toxunmursan. Bu vaxtda otunu pişdiririk, götürürük. Ot götürüləndən sonra traktor gələcək. Bugün hansı ki o, belə deyək də, torpağı yumuşaldacaq, biz özümüz sarımsaqları yığacaq. Məhsullarlıq yaxşıdır, çox yaxşıdır. İki tərəfli istifadə edirik, həm bağ, həm əkinçilik. Belə demək olar, bu vaxt körpə bağdır. 3 illikdir. 2 ildə bunun içində əkin əkə biləcəm. Hələ ona imkan verəcək ki, 2 ildə bunun içində əkin əkim. Mənlə bir yerdə də budur, kətçilərim işləyirlər. Ümumiyyətcə belədir, təsarifat belədir. İşləməlisən, az zəhmət çəkməlisən. Zəhmət, o çəkdiyin zəhmətin bəhrəsini görsən, torpağımız qəşək uzulu bərəkətlidir, çox uzulu bərəkətlidir. Onunla bərabər də həm özümüz, öz işlərimizi görürük, həm kətçilərimiz işləyir. Burada bunlar maşallah, özümüzlə də bərabər, özümüz də ailə, uşaq hamımız bir yerdə işləyirik. Tək adam işi deyil, yəni mən işləyim, evdəşilər otursun, yox. Mənlə bərabər yoldaşım da, uşaqlar da, hamısı əziyyət çəkir, hamısı işləyir. Demək olar ki, zəhmət çəkəndə bəhrəsini görürsən. Bu işlər, bu əkinçilik, bağçılıq, bu maldarlıq, bunlar zəhmət sevən, zəhmət istəyən işdir, gecə gündüz olmayan bir işdir. Gecə gündüz çalışmalısan, bütün zəhmətlərə qatlaşmalısan. Biz də inşallah bu zəhmətlərə qatlaşırıq və bəhrəsini də görürük. Mən bugün bütün təsərrüfat işi ilə məşğul olanların hamısını tövsiyə edirəm ki,
Zahmet dar hadar olmaz. Zahmet saçırlarsa onun bahirasını görecekler. Kim zahmet saçır, qoy biraz da zahmetini artırsın, o bahirasını da artıqlamasıyla görsün. Demək olar ki, qırmızı sort var, göy sort var, sarı sort var, bir də qırmızı göy, bir üzü qırmızı oldu almalı, bir üzü, 5 sort almadı, 5 sort almadı. 3 sort armuddur, 2 sort şalalıdır, 3 sort da hülüdür. Bunlar hamısı fərəsinin öz vaxtı var, bir-birindən elə bir ki, fərqli həmi yetişmə zamanlarında fərq var. Hamısı eyni zamanda yetişmir. Həmi də sortlarının dadında, tamında, bunları fərqli eləmiş ki, satışında, yəni hamısı eyni olmasın, satışda fərqli-fərqli meyvələr bazara çıxardaq, fərqli-fərqli dadı, tam onların, o sortların hər birində özünün o fərqinə görə də tamında, dadında da fərq var. Bunun üçün də bu sortları fərqli eləmişik ki, satışımız rahat olsun. Naxçıvan bazarına çıxardıram, Şərurə çıxardıram. Biraz özümüz burada yerində satırıq. Kənd cəmaatının o hansı ki bağı olmayanlara onlara satırıq. Sağ olsunlar indi hələ ki ehtiyacımızı ödəyə bilirik. Həqiqətən torpağın məhsullarıdır. Torpağın bugün Şərurda ən çox da bizim xanlıqlar şəhərinin torpağı o qədər məhsullardır, o qədər münbit torpaqları var ki. Onun üçün bağla bərabər indi gedəcəyik görəsiniz. Kartoşka dəymişəm, qarğıdal dəymişəm. Torpaq məhsulları olmasa, münbit olmasa, mən onu xeyir görməsəm əkə bilmərəm. Deyək, bayrasını görürəm ki, bunları açıram. Bizim torpaqlar qızıldan qiymətlidir ki, biz bu qədər bu açınla məşğul oluruq. Olmasa biz onun məşğul olanmalıq. Əgər orada qızıl qədər dəyəri, onun bir xeyri olmasa, belə deyək də, bir səfər açın açıb, ziyan görsən, ikinci səfər əhəmiyyətsin. Təbii ki, bu da özünü göstərir ki, elə bir ki, dövlətimizin qara qızılı olduğu üçün, torpaq da bizim bu zəhmət çəkənlərin, bu kətçilərin qara qızılıdır. Bu işlər elədir ki, baraba, çətindir, bugün tək adam görmək olmaz. Köməkli yoldaşımla bir yerdə əziyyət zəhmət çəkirik. Ta o, mən yatam, o gedək işləyək, yox, ikimiz də duradır. O başdan, qaranlıqdan biz işlərimizi görürük. Bu boyda işlərin öftündən gəlirik, öftəsindən gəlirik. İş çətindir, çoxdur, meyvədir, əkindir, maldır. Hamısına ikimiz bir yerdə baxırıq, zəhmət çəkirik, əziyyət çəkirik. Zəhmət çəkməsək, bugün xeyrin bəhrini yiyə bilməli. Bərəkətli olur, uzalı olur, xeyir çəkəsən, zəhmət çəkəsən ki, bu işlər qəşək mənsurlu olsun, qəşək olsun, xeyirli, bərəkətli olsun. Əziyyət çəkməsən, əziyyət çəkməsən bu işlər elədir ki, əziyyət görür. Əziyyət çəkməsən, heç nəyi yiyə bilməzsən, əldə eləyə bilməzsən heç nə. Mart ayından bizim işlərimiz başlayır. Mart ayından ta ağaçlara dərman səpirik, diblərini ağardırıq, sürü təmizləyirik, hər şey. Mart ayından başlayır dərman səpirik, ta düz payıza kimi. Oktyabrın başına kimi ancaq işlərimiz qutarır, meyvə yığırıq, hamısı yığılır, hamısı təmiz işlərimiz onu qutarır. Həmə həyatı eləyirdik, həmə obaya gedirik, obada mal apardı, heyvan apardı, malımız da çox uydu. Aparırdı obaya, orada da payıza kimi saxlayırdı obada. Südünü, peynir eləyirdi, yağ tuturdu, peynir. Hamısı payız, oktyabr ayına yenib gəldi evə. Gəlirdi ki, nə
bağlıydıq tabliya. Keçənir bağdan haradasa aşağı bağdan. İlk rubarına gətirmişdi. 14 ton məhsul yığdı. Bu ildə Allahın köməkliyinə bir 20 tonu keçər. İldə 8-10 ton o balaca biraz o aşağı bağ burdan balacadır. Bu bağda ama illik minimum hər il 20 ton artımla davam edir. Bir 6-7 il. 7 ildən sonra da tamamilə bax, 7-8 ildən sonra tamamilə məhsuldarlığa oturur, tam olaraq məhsul verir. Bununla bağlı tək bağ deyil, bağın sinəsini deyil. Bağçılıqla yanaşı, qarğıdalı, kartoşka əkinlərlə də məşğul oluram. Bu əkinlərimiz yazda gedir. Yazda demək qarğıdalı ilə kartof demək olar ki, eyni vaxtda əkilir. Aqrotexniki qaydada da bütün işlərini aparırıq yaz qabağı. İndi demək olar ki, qarğıdalın işləri bitib, sona çatıbdır. Amma kartoşkan işlərində hələ biraz davamı var. Allah'ın şükür, əkinimiz məhsuldardır, boldur. Gözəl torpaqlarımız var, məhsuldar torpaqlarımız var. Onun əkinçiliklə bərabər maldarlıqla da məşğulam. Hal-hazırda mallarım obadadır. Amma ən əsas işim, əsası bağçılıqdır. Bir 4 hektar meyve bağım var. Bunlar da onun köməkçi, qarğıdalı, kartoşka, ferma. Bunlar da köməkçi işçiləri, əkin sahələridir. Onlarla da məşğul olur. Bu da bizim elə demək olar ki, bu zəhmətkeşlik dədə-babadan bizə keçən qalan bir elə miras deyəkmi, belə necə deyim, bir vərdiş deyəkmi, biz indi kənddə yaşayırıq, bu zəhmətlərə qatlaşmalıyıq. Bu da qatlaşırıq və bəhrəsini də görürük. İstənilən bir ailə, istənilən bir zəhmətkeş,
o zəhmətə qatlaşırsa onun bəhrəsini görəcək, artıqlaması ilə. Biz də Allah'a şükür, indi hal-hazırda göz qabağındadır, indi aşağı bağımıza da keçəcək. Bunlar təzə bağdır, orada ama məhsuldardır, hamısının məhsul barı var üstündə. İşləməsən, dişləməzsən. Demək, zəhmət çəkməlisən ki, onun bəhrəsini görəsən. Torpaq belədir, mən bunu belə dərk eləmişəm öz təcrübəmdən, zəhmət keçdən üçündür. Zəhmət keç olmayan bir insan torpaqda işləyə bilməz. Torpaqda işləmək üçün o zəhmətlərin hamısına qatlaşmalısın. Hal-hazırda demək, bax, gecəmiz gündüzümüz yoxdur. Bağla yanaşı qarğıdalıdır, kartoşkadır, bunların suyudur, bunların kağıdır. Bunların dərmanlama aparmağıdır. Bunlar mütəmadi olaraq baxsayar saat 5-dən, 6-dan gəlirik. Biz axşama qədər işləyirik. Yəni, gecə günümüz yoxdur. Bu zəhmətlərə qatlaşmasan, burada heç nəyə nail olmaq mümkün olmaz. Bütün günü qarpaq suyunu suvarırıq, dərmanını veririk. Hər dəqiqə onun baxmalısan, nəzarət eləməlisən. Bugünkü gündə də burada su, bu suvarma çox çətindir, belə deyək də. Görsən bir qarğıdalıya suyu düzürsənsə, 10 səfər ayaqdan gedib başa, başdan ayağa baxmalısan, yoxlamalısan ki, ala qalmasın, hamısı suyunu alsın, doğru düzgün məhsullarlıq olsun. Bunun üçün də bağ da həmçinin, kartoşka da yenə həmçinin, zəhmətimiz hədsiz dərəcədə çoxdur və bununla da, belə deyim, fəxr edirəm. Öz zəhmətimizlə yaşayırıqsa, bununla həqiqətən mən fəxr edirəm. Biz ümumiyyətlə Naxçıvan cəmaatın hamısı zəhmət keçdi. Həmişə zəhmətlə məşğul olublar. Çarırlar daha çox zəhmət keç, kənd təsərrüfatı ilə, bağçılıqla, əkinçiliklə, onlarla çox məşğul olub. Onların da içində biz o həmin zəhmət keç ailələrdən biriyik. Demək, bütün ailələrdə belədir. Zəhmət keç ailənin o təməli də yaxşı olur, onun quruluşu da yaxşı olur. Zəhmət çəkmək lazımdır. İşləmək lazımdır.
verdi evləman. Gəlmişəm bacımgilə, Bakıdan gəlmişəm. İldə də gəlirəm bacımın belə gözəl bağları, meyvələri. Gəlirik, komport bağlayırıq, mürəbbə pişiririk. Burada bacımla bir yerdə. Özümə də bağlayıram, bacıma da bağlayıram. Nə bilim, ən gözəl, həyat belə gözəldir, kənd həyatı. Gəlirik belə, nə bilim, bax, meyvə dəririk, bağlayırıq. Komport pişiririk, mürəbbə pişiririk. Bunlar da axşamdan eləmişik, biraz axşam mürəbbə, axşamdan başlamışıq, komport, mürəbbə. Pişirmişik yarısına, yarısında indi pişiririk. Bu bankanı da verməyə doldurum. Qışda bankanın ağzını açırıq. Bəh, bəh, nə gözəl ətri var, nə gözəl. Əsli kənd meyvəsi, gözəl meyvələri. Bu vaxtlar olanda, ilin bu vaxtı olanda gözəl əriklər. Bülbüllər, bülbüllərin cəhcək vurur bülbüllər gözəl meyvələrin içində. Nə gözəl ətri, gözəl meyvələr. Qəşək yığırıq, banka bağlayırıq, yeməli olur gözəl. Nə gözəl olur əkin baca. Quşların səsi, cəhcək vurur bülbüllər. Qəşək meyvələr də dərirsən, nə gözəl. Bağ, baxca gözəl, yay. Qəşəng olur.